Hicabla naməhrəmlərin qarşısında rəqs edir. Yəni onun ətrini niyə qıraqdan bir kişini valeh edirsə, o hicab deyil. Hicabla haram musiqilər qoyub, poza verib videolar paylaşır. Yəni gözünün sürməsini vurub kişiyə belə gözünü süzdürüb keçirsə, o hicab deyil. Yəni hicablı qadın başını aşağı salır və naməhrəm kişiyə baxmır. 100 cür makyaj edib sosial şəbəkələrdə oyun çıxardır. Ətir vurmur. Yalnız öz əri və öz sevdiyi, öz evinin içi üçün bəzənir. Əsl hicablı bu deməkdir. Siz cəmiyyətin qızlarına örnək olmaqdansa, cəmiyyətin qızlarını, xanımlarını yoldan çıxardırsınız. Nəyə görə hicab var? Olmazsa başvat bəzəndə. Hicab ona görədir ki, qadın cəlbediciliyini qoyur qırağa. Hicablı da sən hansısa bir kişini cəlb edirsənsə, o hicab deyil. Hicab moda deyil, hicab Allahın yoludur. Sənin başındakı hicaba görə minlərlə mömin, ruhani qardaşlarımız zindana düşdü, çətinliklər çəkdilər. Allahın dininə görə, Allahın vacibatına görə. Sən o hicabı qoruyub, dəyərləndirib, onlara təşəkkür etməkdənsə, o hicaba hörmətsizlik edirsən.